Bakıdan Gəncəyə sərnişin daşıyan avtobus yolda qalıb. Hadisə ötən gün gecə Yevlaxda baş verib. İçərisində 30-a yaxın sərnişin olan avtobusda qəfildən tüstülənmə baş verib. Dərhal sərnişinlər avtobusdan düşürülüb. Xoşbəxtlikdən xəsarət alanı olmayıb. Nasazlıq elektrik sistemində qeydə alınıb. Avtobus hərəkətsiz qaldığından sərnişinlər digər mini avtomobilləri ilə yola salınıb. Qeyd edək ki, son günlər sərnişin avtobuslarında belə nasazlıqlar tez-tez qeydə alınır. Bir neçə gün öncə Göranboy rayonu ərazisində avtobusun mühərrikində yanğın qeydə alınmışdı. Bu hadisələr avtobusların uzun yola çıxmasından əvvəl texniki müayinədən keçirilib keçirilməməsi məsələ sini gündəmə gətirir. Sərnişin var idi kimində. Vallah biz yanında var idi. Biz orada 15-20 dənə sərnişin. Orada yana mən nəyə yola saldılar? Nəyə yola saldıracaq? Və bu sprint periodlə zətnən elə qırıq-qırıq yola saldıracaq. Gənc Bakıdan gəldi bu Gəncəyə. Belə oldu. Gəncə avtobusu Bakıdan gəlirdi görə. Ha, Bakıdan gəlirdi. Ağzı belə oldu. Hətta içindəydi. Yəni, şəhərlə yola saldırdılar? Yol avtobusu, öz avtobusları var. Gəlir onları onun yola saldırdılar, getirdilər. Nə qədər sərnişin idi? Zəhk gəlmişsən elə. Nə qədər sərnişin idi? Zəhk gəlmişsən. Asakka, nə qədər sərnişin idi? Hə, bir 20-30 nəfər.